Hər vaxtınız xeyir. Dəyərli kanal izləyicilərimiz, Xırdalan şəhərindəyəm hal-hazırda. Xırdalan şəhərində sizlərə kupçalı, 5 otaqlı mənzil təqdim edirəm. Hə? 5 mərtəbəli binanın 1-ci mərtəbəsidir, yəni 1-ci mərtəbədir. Tam kupçalı ipotekaya yararlı bir mənzildir. 5 otaqdır, qanuni 5 otaqdır. Döşəməsi taxta poludur, gördünüz kimi. Bina yaşayışlıdır. Xırdalanda 2 nömrəli məktəbə də yaxındır, Xırdalanda olan köhnə doğma evinə də yaxındır. Bu hissədə bizdə giriş hissəsidir, mətbəxə aiddir. Gördünüz, bu gördüyünüz bu hissə də mətbəxdir. Bunlar qalacaq, kombisi var. Tam səliqəli bir mənzildir. Dərhalıb köçmək olar, çünki təmirdən yeni çıxıb, döşənmə laklanıb, hamam otaqları tam şəkildə ayrı-ayrıdır. Bu qaydada ayrı-ayrıdır hamam otaqları. Bu hamam otağıdır asıma tavanlandı bu da sanitar qovşağıdır. Yeni təmirləndi. Qiymət video görüntünün məlumat yerində nəzər salıb baxa bilərsiniz. Və bu hissədə gördüyünüz kimi yataq otaqlarıdır. Hamısını bir-bir göstərəcəm sizlərə. İlk otaq sistem qonaq otağını göstərək. Qonaq otaq genişdir, işıqlıdır, tam təmirlidir burda da. Kombi radiatorları var. Burda əlavə qonaq otağına, bir dənə də digər yataq otağına keçmək üçün qapı var, otaq otaqda da gördüyünüz, böyük həcmdədir. Lazım olsa gələcəkdə bu divarda götürmək olar. Lap geniş bir qonaq otağı alınır. Qiymətə bir daha təşəkkür edirəm, çünki video görüntünü məlumat yerində. Baxandan sonra bu mənzilə baxan olarsa, bir az miqdarda endirim olacaq, nağd çəkilir. Sənədlərimiz tam qaydasındadır, ipoteka yararlıdır. Xırdalanda bir də təşəkkür edirəm, 2 nömrəli məktəbə də yaxındır və Xırdalanda köhnə doğum evinə də yaxındır. 5 mərtəbəli binanın 1-ci mərtəbəsidir. Ardıcıl şəkildə digər yataq otaqlarını da göstərəm sizlərə. Bu bizim digər yataq otaqlarıdır. Sözün açığı bu evin yataq otaqları da çox genişdir, yəni böy həcmdədir. Və bu da sonuncu yataq otağıdır. 5 otaq evdir, qanuni 5 otaqdır, qopçalıdır. Qırdalanlar çox gözəl bir yerdə yerləşir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.